Rusiya Xarici İşlər Nazirliyinin rəsmi nümayəndəsi Maria Zaxarova Ermənistanın baş naziri Nikol Paşinyanın Qarabağdakı sülhməramlı kontingenti barədə açıqlamalarına münasibət bildirib. Zaxarova bugün keçirdiyi brifinqdə bildirib ki, Ermənistan rəhbərliyi bir sıra əsas məsələlərdə tez-tez qeyri-müəyyən mövqedən çıxış edir. Onun sözlərinə görə, Rusiya sülhməramlılarının Qarabağdan çıxarılması ilə bağlı argumentlər tamamilə anlaşılmazdır. Stat. Ermənistanın baş naziri bunu istəyir. Hamıya bəllidir ki, sülhməramlılar mühüm funksiyaları yerinə yetirir. Ermənistan rəhbərliyi həqiqətən mi onların fəaliyyətini gərəksiz hesab edir? Onlar Rusiya sülhməramlılarına arzu olunmaz hesab edir və getmələrini istəyir. Ermənistan rəhbərliyi bir sıra əsas məsələlərdə tez-tez qeyri-müəyyən mövqedən çıxış edir. Lakin mən istərdim ki, bu məsələdə qeyri-müəyyənlik olmasın. Hər şeyi şübhə altına salmaq xeyli sayda suallar doğurur. Ümumiyyətlə, Ermənistan rəhbərliyinin Qarabağ Azərbaycan ərazisi kimi tanınmasından sonra Rusiyanın kifayət qədər səy göstərməməsi ilə bağlı irəli sürülən iddialar iki qat yersiz görünür.